işləyir. Mən Nicat 30 dekabr 2016-cı ildi dünya Azərbaycanlılarına müraciət edirəm. Çünki mən nə qədər Azərbaycanda şikayət eləsəm də bütün hüquq mühafizə orqanlarına məni güllələyən, öldürmək məqsədi üçün güllələyən, yaralı olanda mənə işgəncə verən polis işçiləri heç bir cəza almayıblar. Onlar məni ona görə güllələyiblər ki, məndən avladıb torpaq almaq üçün məndən pul alıblar və bu pulu qaytarmamaqdan ötəri də məni güllələyiblər. Bir çox adamın yanında və bütün sübutlar da var, şahidlər də var. Sadəcə olaraq bunların heç birin polis istintaq materiallarına əlavə eləmir yalancı şahidlərlə, yalandan. Heç bu işlə bağlı məhkəmə qərarı 6 il sonra mən aldım. Məhkəmə qərarı da başdan ayağa yalanan olub. Heç orada mənim heç kim, məndən başqa heç kim güya iştirak eləməyib, nə vəkilim olub, nə nümayəndəm və heç kim. Mənə üç güllə vurubdular və burada olmuşdular. Polis bunları nə tər saxtalaşdırıb. Bax, bu gördüyünüz epikrizdir. Burada yazılıb ki, bu dövlətin verdiyi sənəddir. Burada yazılıb ki, mənim ayağıma üç güllə dəyib və mən balinisaya daxil olmuşam 07 may 2008-ci il 1-in yarısında. Bu da o saxta məhkəmə qərarının surətidir. 6 il sonra məhkəmənin arxiv idarəsindən aldım. Mənə belə bir qərar hesab verdilər. Burada yalandan yazdılar ki, ya mən öz etiraf eləmişəm. Mənim özümə güllə vurmağımdan peşman olmuşam və cinayətə etiraf eləmişəm. Yalan söhbət deyil. Mən elə bir məhkəmədə iştirak eləməmişəm. Heç burada da başdan ayağa yalan yazdılar. Burada yazdılar ki, hadisə baş verir saat 10 tamamda. İki dövlət sənətidir. Bax, bu iki dövlət sənəti, biri epikrizdir, biri məhkəmənin biri epikrizdir dövlət sənəti. Burada da görürsünüz ki, yazılıb ki, deməli saat 10 tamamda, yəni mənim ayağıma güllə dəyib, gözüm vurmuşam. İki güllə yerə, bir güllə ayağıma. Tamamilə yalandır. Epikrizdə də yazılır ki, yenə dövlət sənətidir. Üç güllə əyağıma dəyibdir. Biri əyağım pəncəsindən barmağından sıyırıb çıxıb, ikisi dəyib və əyağımda qalıbdır. Bu da şəkildir. Bu şəkildə görünür ki, burada çox çətin görsənir. Burada görsənir ki, bax, buradan güllə dəyib, barmağından çıxıb. Yerə dəyidi. Onun səsini eşitdiyimə görə deyirəm ki, həmişə, üçüncü güllə yerə dəyib. Amma bu güllə ilə, bu güllə əyağımda qaldı. Sümükləri dağıtdı elədi. Yəni, burada da görülür. Epikrizdə də, bax, bu epikrizdə də yazılıbdır. Məhkəmə qərarında yalanan şahidlər, nə bilim, oxuyanda adamı gülməyə gəlir. Yazır ki, yalancı şahidlərdir da. Yəni, çox inandırıcı deyil, heç inandırıcı deyil. Yəni, vəkilim olmayıb, nümayəndəm olmayıb, heç kim yanında iştirak eləməyib, heç belə bir məhkəmədə mən iştirak eləməmişəm. Yəni, bu hadisəni mən güllələyən insanların heç biri orada adı keçmiş. Burada deyirlər ki, məsəl üçün, mən 10 tamamda ayağıma güllə deyib, mən balinisaya daxil olmuşam 1-in yarısındadır. 2 saat yarım. 2 saat yarım bunlar neynədir? Özləri polis idilər, başqa cavab polis də çağırmıydılar. 2 saat yarım mən qanaxmadan orada ölməyim üçün həkim çağırmırdılar. Deməli, 2 saat yarım məni skarapomoş gəldi, 10 dəqiqəyə çatdıdır. Təxminən 8-10 dəqiqəlik gecə saat 12-də 1-in yarısında probka olmurdu. Gətirdi Semaş qəbul instansına və orada da yenə mənim qohumlarım, ailəmə təzyiq elədilər ki, əgər şikayət versən, Sabir həkim idi.
şikayət versəniz, burada bunu bir iynə ilə məhv eləyəcəklər. Sizdə ayağın kəsəcəklər, sonra da bir iynə ilə məhv eləyəcəklər. Dedi ki, bunu ayağın kəsirəm. Ayağın kəsməmək üçün əvvəlcədən gətirib 2000 dollar pul verməlisiniz. Bir də balinsanın bütün xərcləri. Bizdən çox küllü miqdarda pul aldılar. 2 dəfə mənim ayağımdan əməliyyat elədi. Bir dəfə başımdan bu hadisədə başqa balinsada operasiya oldum. Çünki mən orada mənim güllə ilə vuranda, üç dənə güllə öldürmək məqsədi ilə vurdular. Niyə öldürmək məqsədi ilə deyirəm? Çünki mən yerdə yaralı olanda mənə həkim sağlamaq, kömək eləmək əvəzinə məni qanaxmadan deyirlər, boy öləcək. Amma Allahın istədiyi başqa şeydir, mən ölmədim. Hələ mən 3 telefonum var idi. Mənim 2 telefonumu götürmüşdülər. Biri maşındaydı, biri stolun üstündə. Cibimdəki, arxa cibimdəki mənim də yadımdan çıxmışdı. Mən axırda ondan, zəhv vurandan sonra qohumlarım gəlmişdi. Deməli, bundan sonra mənim möhkəm təpiklə vurdular. Başımın arxasından da əməliyyat olub. Yenə bütün arayışı, bütün izləri, hamısı qalıbdır. Nə isə, yəni demək istədiyim odur ki, mən polis mayoru Anar Əliyevlə çoxdan tanışan həm yerlim idi. Mən torpaq almaq üçün müraciət elədim maklerlərə. Onlar yönləndirdilər ki, burada bir dənə adam bu torpaq işinə məşğul olur. Nə isə, o getdi, danışdı, icra hakimiyyətindən girdi, çıxdı ki, bu qədər vaxta düzəlir. Yəni, o aldı torpağın pulu məndən 32 min dollar, o pulu qaytarmadı. Yəni, onun bu günüsü mənə 27.390 dollar borcu var. Həm hadisə vaxtıda, yenə mən ora çağırmışdım, mən sinif yoldaşlarımla getmişdim. Sinif yoldaşımın az yaşlı uşağı da getmişdi. Həmən vaxtı, həmən maşının qiyməti 53 min dollar idi Mercedes markalı. Cibimdə 5600 dollar da satdığım Niva'nın pulu var idi. Əslində o maşındaydı, sonra götdüm, qoydum cibimə. 5600 dollar, 1884 nömrə nişanlı Niva markam var idi, satmışdım. Yəni, cib xərcliklərim də başqa o var idi, heç o xırdaların heç çoxunu demirəm. Yəni, mən o boyda pul, heç 5600 dollar mənim portmanatıma yerləşmirdi. Nətər ola bilər ki, o boyda pulla mən ora niyə gəlim? Az yaşlı sinif yoldaşım. Burada məhkəmə qərarında yazdılar ki, bunlar başqa stolda oturub. Onlar mənim yanıma gətirdilər. Özü də mənə 2400 dollar pul borcu var idi. Mənim heç xəbərim yox idi ki, o pul gətirmək üçün gətirib verir mənə. Yəni, hamısı saxtadır o dəqiqə, amma araşdırmırlar. Bir neçə sübut da deyim. Mənə deyirlər ki, sübut, burada polis, sonradan polis polkovnik leytenantı olan Anar Əliyevin səs yazısı var. Mən Əliyev şikayət edəndə Əliyev naziri mənə demişlər ki, səs yazısı nə tapıb gətirsin, gətir cinayət işinə, bu işincisinə araşdıraq, əlavə eləyək. Bu 2014-cü ildə Anarın səs yazısıdır. Burada o eləyən cinayətkarlar, yəni demək istəyir ki, mən səni güllə eləməmişəm. Yəni sadəcə yox, pul borcum var. O pul borcum mənə 2014-cü ildə intim elədi. Ümumiyyətlə, məni həmişə aldadırlar, ələ salırlar, prokuraturadır, nə bilim bunlardır. Bunlar məni güllələyib. Bu, biz cinayət eləyiblər. Amma pulumu qaytarmamaqda da mənə aldadırlar. 2014-də məndən imtina elədir. Yəni, 6 il sonra məndən imtina elədir ki, bu pulu vermir. Git, neysən elə. Mən bu pulu imtina eləməmişdən əvvəl ondan səsini yazdım. Və burada sual verirəm ki, məni gülləliyən adı nədir? Mən bilmirəm. Mən 6 il sonra mənə deyirdik ki, mən bilirəm məni gülləliyiblər, amma onları mən tanımıram o adı. Onun adı nədir? Burada xarş edirəm qulaq asın. Hə, burada görürsünüz ki, o adlarını çəkir, yəni bunu da araşdırsınlar, yəni bunu heç sərdə qulaq asınlar. Mən bütün hər yerə, Daxişlər Nazirinə, Baş Prokurorluğa, nə bilim, məhkəmlərə, Ədliyyə Nazirinə, Prezident Aparatına gedirəm, dəfələrlə. Mən məsəl üçün sağlam olduğum halda, bizneslə məşğul olduğuma görə, yəni mən bunların hədəfinə çevrilmişəm. Amma pulu qaytarmamaqdan ötəridən, bunların dövlətin bunlara verdiyi yüksək səlahiyyətdən, vəzifəsindən suyu istifadə edir. Yəni, insanları öldürür, güllələyir və hamısı elə bir ki, cəzasız qalır. Əksinə, məni güllələyən üçün bunlar daha da vəziyyətləri böyüdür. Gördünüz, burada Ujedanşanda bu polkovnik leytenant olubdur, rəis mavini idi. O birisilər də yenə bunlar çox yüksək vəzifəli adamların qohumlarıdır. O məni sardığı restoranda, yəni həmən vaxtı mən yerdə yaralı olanda da başımın üstünə gəlmişdi. Ərəsinə sınav idi, o keçmiş baş prokurorun qardaşıdır. Yəni mənə o cinayəti törətdilər yer orada olubdu. Məni güllələyən adam da Nəsim adlı, yenə bunların qohumudur, polisdir, polis işçisidir. O abşırımda işləmir, hansı yerdə də işləyir bilmirəm. Deməli, Anar Zakir Fərəzovun, Abşirin üzrə başı Zakir Fərəzovun qardaşının kürəkənidir. O
Bunların hamısına, yəni bunların cinayət eləməyinə şərait yaradır. Çünki hamı kimi icra hakimiyyətinin kabinetinə keçir. Hamımız neçə dənə icra hakimiyyətinin adını bilirik. Mən bizneslə məşğul oldum. Mən Avropada, xaricdə nə zülümlə, nə əziyyətlə, hamı bilir gedib oradan maşın gətirənlər də, qışda, qarda. Mən qazandığım pulu, məsəl üçün, mənim əlimdən hamısını almaq istəyirlər. Mən bir maşın almışdım, təxminən 60 min dollar deyəndə, o bir nazirin qardaşının idi, yəni bir deputatın özünə aldım da, yəni deputatın oğlunun maşinində aldım. Mən o maşını sürməyə icazə vermirdilər ki, deyirdilər ki, sən hər ay 10 min dollar pul ödəməlisən. O boyda pulu mən nə xeyrim olur ki, mən o boyda pul verərəm. Bu dəhşətlisi oldu ki, biz bunların hamısına baş prokurorluq, daxilişlər nazirliyi, məhkəmələr, yəni məni yalandan ora-bura süründürməsi eləyib göndərirlər ki, başlarından eləyirlər. Yəni bu cinayətin üstünü aşmaq istəmirlər. Hamısı saxtadır. Mən ayağımı güllələrlə şikəst olmuşam mən. Mən sağlamlığım yoxdur. Mən 8 ildən çoxdur işləmirəm, evdə xəstə vəziyyət yatıram. Mən ayağım əməliyyat olmalıdır. Mən onu elətdirəmirəm. Öz pulumu verməmişlər ki, vaxtında ayağımı müalicə elətdirəm. Mən xaricdə də getib müalicə elətdirə bilərdim. Yəni mənim ayağım nə vaxtsa kəsilməlidir. Həkim deyir ki, kəsilmə ehtimalı var. Çünki ayağımda bir adamın ayağında 3 dənə güllə çox ağır gəlir, yeriyə bilmirsən, iş qabiliyyətini itirmirsən. Görün bunlar mənə nə qədər ziyan vurur. Çox böyük ziyanlar vurublar. Yəni öz şəxsi pulumu 5600 dollarımı polis yaralı vaxtı o polisdə cibimdən götürüb Abşeron polisində idi. 3 telefonumu, bir maşınımı, nə bilim sənədlərimi götürüb mənə məsəl üçün həmin vaxt hadisə yerində olan Musayev Buqar sinik yoldaşım gəlib mənim ayağımı sarmaq istəyəndə oranın cinayət işləri şöbəsinin rəisi idi. Bilmirəm adı nədir, səhv eləmirəmsə səbu idi. O deyib ki, qoy ölsün. Yəni ayağımı qanaxmadan ölüm. Siz təsəvvür edirsiniz ki, belə bir cinayətkar qruplaşma var. Biz müstəqil Azərbaycan dövlətində yaşayırıq. Çox bizim mənim üçün müqəddəsdir. Biz Azərbaycanın bayrağın hələ Sovet vaxtında 80-ci illərin axırı idi. Flamastrla çəkib sinəmizə taxıb dərsə gedirdik. Biz dəhşətlisi oldu ki, öz dövlətimizdə bizneslə, sadəcə olaraq bizneslə məşğul olduğumuza görə bunlar o qədər acıdılar ki, o pulu əlimizdən alırlar. Axı biz nə iş görə bilərik ki, o pulla nə iş görə bilərik? Maşın alıb satmaq cinayətkarlıqdır, torpaq alıb satmaq qanunsuzluqdur. Mən hər il dövlətə, gömrük komitəsinə ən az 30 min, 40 min dollar pul ödəyirdim. Nə qədər o pulu mən Azərbaycanda qazanmamışdım ki, Azərbaycan bizim vətənimizdir. Bizim niyə belə eləyirsiniz ki? Yəni, mən ona görə müraciət edirəm ki, dünya Azərbaycanlarının həmrəylik günü münasibətilə müraciət edirəm ki, və mən buna etiraz eləyəcəm. Çünki səbrim çatmır. Etirazını nə eləyəcəm? Aclıq eləyəcəm. Ölüm aclığı deyirlər buna. Ağzımı da tikəcəm və heç zat yeməyəcəm, içməyəcəm. Burnumdan ağır nəfəs aldığıma görə, yəqin hava nəfəs almağımda da çətinlik olacaq. Onu ona görə eləyirəm ki, mən tələb eləyirəm sizdən. 8 ildən çox keçibdir. Azərbaycan dövlətinin cinayətkar polisi, o məni güllələyən cinayətkar polislərin əli mənim qanıma batıbdır. Mən Azərbaycan dövlətinin bütün yerlərinə müraciət edirəm. Dəfələrlə prezident aparatına, nə bilim, daxilişlər nazirinə, baş prokuroruğa. Çünki bunlar yüksək vəzifəli adamlar olduğuna görə və bu cinayətdən sonra da daha da yüksək vəzifələrə getdiyinə görə heç hər şey elə bir ki, rədd edirlər, yəni etiraf eləmirlər. Çünki bunlar istəməzdik ki, türməyə girələr. Cinayət edirlər. Bəs mən nə etməliyəm? Yəni, mənim ayağım kəsilməlidir. Mən şikəst olmalıyam. Yəni, görə ki, Azərbaycanda ayağı pulsuz kəsirlər. Nə bilim, ayağı protezi pulsuz kəsirlər. Görün, mən nə fikirləşirəm? Mən niyə görə şikəst olmalıyam? İndi mən nə tələb edirəm? Yəni, mənim 5600 dollar, 2800 dollar Abşeron polisində və ən əsas da Ceyhun Cəllovdadır. O Ceyhun Cəllov bütün cinayət işin materiallarını saxtalaşdırdı. Ona da təzyiq göstəriblər, o da ona görə eləyibdi. Deməli, bu boyda pul onlardadır. 8120 dollar anar bir dəfə mənim daimi həbs elətdirdi, yalandan çağırdı ora Abşeron polis arasında. Yəni, o halda apardı. Anarı mənə 27390 dollar, 32000 dollardan borc var. Bir də ki, 8120 dolları da daimi həbs elib bir həftə saxladılar orada qanunsuz polis arasında və o pulu yenə qohum-əqrabadan iştirakı ilə aldılar, gəldilər. Onu bıraxdılar. Sonra 3000 dollar da yenə anar məndən o pulu. Mənə sifdə başqa məhkəmə qərar gətmişdi. Onu apardı, verdi. Nəsimi məhkəməsinin işçisi idi İlham. O aldı. 3000 dollar da ona verdi. Və bunlar hamısı ən qısa, bəlkə bir zamanda baş verirdi. Yəni, ümumilikdə 46910 dollar bugün üçün Azərbaycan polisinin, bunlar hamısı polisidir, mənə
borcu var. Ya mən bu pulu tələb eləyirəm. Sənəddə ov tüfəngimi də aldılar. Onu da tələb eləyirəm. Hamısını tələb eləyirəm. Tələb eləyirəm. Xahiş eləmirəm. Çünki mənim öz hüququmdur və mən aclıq eləyirəm ki, mənim səsimi eşitsin. Mən səsimi harda eşitməlidir? Niyə eşitmirlər? Bunlar özlərini niyə eşitməməzliyə vurur ki? Bax, biz niyə? Biz gedik özümüzü yandıraq. Bunlar ağlı olsaydılar cinayət eləməzdilər. Çünki cinayətin izi qalır. Heç bir cinayətin üstünü örtmək olmaz. Örtə bilməzlər. Axı bu 8 il yarımdır. Mən nə qədər ərizəm var, nə qədər şikayətlərim var deyirəm. Mən şikayət satdım. Mən görməliyəm. Mənim həyatımı niyə məhv eləmisiniz? Nəyə görə məhv eləmisiniz? Ona görə ki, siz biraz da varı yaşayasınız. Bəs bu bizim müstəqilliyimizə də təhlükədir ki, Azərbaycan vətəndaşının Azərbaycan polisi güllələyir. Və bundan sonra da bunun zvaniyası da qaldırırlar. Və bu cinayətdə gün nə qədər insanlar var. Mən əsas istədiyim odur ki, yəni məni güllələyən insanlar, bu işdə cəzası onlar, mən 2 saat yarım, mən yaralanmışam, heç düşmənə eləməzlər. Yaralıyamsa, niyə mənə imkan vermişsiniz, ayağımı sarsınlar, niyə mən aparmışsınız, əgər məni öldürməyə məqsəd üçün eləmirsiniz. 3 dənə güllə bir insana dəyməyə azdır, bunu biz güllələyən niyə indirmirsiniz, çünki o bir epikrizdə 3 güllə dəyəliyi yazıqdır. Və mən şikayət etdiyimə görə mənim həyatım təhlükədədir. Mən bunu ictimailəşdirin ki, çünki başqa bir şey eləmirəm. Mənim üçün çox ağırdır, bilmirəm. Bəlkə ağzı timək nətər olur, bilirəm ki, ağırdır. Amma etiraz aksiyası eləyirəm. Özüm də həyəcanlıyam. Yəni, etiraz eləyirəm. Belə olmaz, belə yaşam. Mən öldürsəz ondan yaxşıdır. Ayağı yox, təsəvvür eləmirəm. Amma mən elə nə qədər vaxtı bununla yaşayıram. Spirt varacam əlimə. Mikrob sat olmasın. Görüm, Allah bunlara lənət eləsin. Çünki olmaz, cinayət siz eləyirsiniz. Eləməməlidir. Polisin hamısına aid eləmək olmaz. Amma bunlar eləyibdir, bunlar cəzasız qalıbdır. Mən etiraz eləm. Nəyə etiraz eləm? Yəni, belə etirazımı bildirirəm ki, tab bu 8 il yarımı nə qədər gözləyəcəm ki, nə qədər, mənə alladırdılar, ələ salırdılar.
durum. Öyle bildim ki Mən ona görə ağzımı dikirəm ki, evdə nə biləcəklər ki, mən aclıq aksiyası eləyirəm. Vətən sağ olsun, millət sağ olsun, canım sənə fəda olsun. Mən haqqımı tələb eləyirəm və aclıq eləyirəm. Mənim pulumu gətirib qaytarmalıdırlar. Bunların insaniyyətliyi yoxdur. İnsaniyyətliyi olsa məni öldürməzlər. Öldürmək üçün məni güllələməzlər. Yaralı olanda 2 saat yarım mənə işkəncə veriblər. O başımın arxasından da operasi olmuşam. Bunların hamısının sübutları var. Bunlar əlbəttə ki, bir gün cəzasını alacaqlar. Yəni, son söz deməyim odur ki, son sözüm nə ola bilər ki, vətən sağ olsun, millət sağ olsun, canım sağ fəd olsun. Mənim əyağım əgər düşmən güllələsəydi, içsəydim, deyərdim ki, orada olubdur. Axı, Bakıda niyə belə eləməlisiniz? Elə olmalıdır.
Seçdilər.